Həmişə narazılıq eləyirik ki, Azərbaycanda niyə filmlər çəkilmir, niyə ssenarilər yoxdur, niyə bizdə tarixi filmlər olmur və s. və ilaxır. Bir çox dövlətlərlə, çox uzaq olmayan qonşu dövlətlərimizlə də biz orada olan kino sənayesi ilə Azərbaycanda kino sənayesini müqayisə eləyirik. Hətta deyirik, yaxı vəsait ayrılır. Hanı bu filmlər, hanı bu ssenarilər? Hesablama Palatasının Mədəniyyət Nazirliyində və onun qurumlarında yoxlama aparmasından sonra rəsmi saytda açıqladığı elandan və rəsmi məlumatdan bəlli olur ki, bax, bu pullar hansı istiqamətə gedir. Qısa belə məlumat verəcəm sizə. Kino agentliyinə dövlət sifarişi ilə film çəkilməsi və kino tədbirlərinin keçirilməsi üçün dövlət büdcəsindən ayrılan vəsaitlərin istifadəsinin, eləcə də kino studiyaların dövlət vəsaitini və digər dövlət əmlakını idarə etməsinin hüquqi aktlara uyğunluğunu qiymətləndirməsi məqsəd daşıyıb bu audit 2022-ci il, 2023-cü ilin 1 avqust tarixinə qədər olan dövrə əhatə edib. Maraqlı rəqəmlər var. Deməli, audit Nazirlik və Agentliyinə əlavə olaraq Cəfər Cabbarlı adlı Azərbaycan Film Salnamə və Filmin Azərbaycan studiyaları, eləcə də Azərbaycan Dövlət Film Fondu əhatə edib. Tabelikdə olan studiyalara auditlə əhatə olunan dövrdə dövlət vəsaiti ayrılmayıb və icra edilməyib. Auditlə ümumilikdə 10,7 milyon manat vəsait əhatə olunur. Maraqlı məqam nədir? Filmlərin istehsalında ilkin olaraq özəl studiyaların iştirakı proqnozlaşdırılmasa da, il ərzində bu studiyalara 9 filmlə bağlı vəsait ödənilir. İcra zamanı ilkin nəzərdə tutulanın 2,7 dəfə az sayda bədii film çəkilib. Bir filmə proqnozlaşdırılmış məbləğdən 34,8% daha çox vəsait sərf edilib. 2015-2020-ci illərdə 282 min manatdan artıq məbləğdə satın alınmış 20 ssenari üzrə film ümumiyyətlə istehsal edilməyib. Təsəvvür edirsiniz, pul ödənilib, satın alınıb, amma istehsal edilməyib. 2022-ci ilə əhatə edən müsabiqə gecikdirmələrlə icra olunub. 2023-cü ildə isə auditin əhatə etdiyi dövrün sonuna dək müqavilələr bağlanılmayıb və layihələrin icrası təmin olunmayıb və s. və ilaxır böyük bir hesabatdır. Auditin əhatə etdiyi illərdə müsabiqələrdə iştirak etməyən filmlər belə maliyyələşdirilib. 2 dövlət studiyasına 922 min manat, digər studiyalar üzrə 6 filmə 3,5 milyon manat büdcə vəsaiti əvvəlki illərdə müsabiqədən kənar layihələr üzrə yönləndirilib. İnanın, burada çox böyük rəqəmlər var. Bir çox məsələlər narahat edicidir. İcra edilməyən, ssenarilər icra olunmayıb, ümumiyyətlə çox ciddi problemlər var və ən əsas məqam Hesablama Palatası müvafiq materialları Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərib, Mədəniyyət Nazirliyini deyəsən hələ böyük problemlər gözləyir. Təbii ki, bu aid edilən dövrə aiddir söhbət. 2022-ci il və 2023-cü ilin dövrünü əhatə edir.